Prezident İlham Əliyevin gələcəyə baxış konsepsiyası sayəsində dünyada maliyyə və iqtisadi çətinliklərin olduğu, pandemiyanın ciddi fəsadlar yaratdığı bir dövrdə ölkəmizdə heç bir sosial-iqtisadi layihə təxirə salınmadı. Turizm infrastrukturunun inkişafı ilə bağlı həyata keçirilən davamlı tədbirlər, o cümlədən müasir mehmanxanaların istifadəyə verilməsi Azərbaycanda post-pandemiya mərhələsinə daha uğurlu keçidi təmin etməkdə böyük rol oynayır. Bu otel kompleksi Avropada və dünyada xüsusi imicə malik otellər şəbəkəsi tərəfindən inşa edilib. Son illər Azərbaycanda dünya brendlərinə məxsus bu cür otellərin tikilib istifadəyə verilməsi ölkəmizdə əlverişli investisiya mühitinin olduğunu, bölgənin iqtisadi mərkəzi sayılan Azərbaycanın turizm sayəsində də qabaqcıl sıralarda qərarlaşdığını göstərir. Courtyard by Marriott Baku otelində 365 otaq, iclas, idman zalları, restoran yaradılıb. Bu cür müasir otel kompleksinin istifadəyə verilməsi həm də ölkəmizdə qeyri-neft sektorunun inkişafına töhfə verməklə paytaxtın sosial-iqtisadi inkişafında mühüm rol oynayır. Otel biznesinin keyfiyyətcə yeni mərhələyə qədəm qoymasına təkan verir.